Gördü icra nümayəndəsidir. Xalqın əli güşar. Sonra, bunlar da müəllimlərdir. Bu kişilər də sizdən tanış edirəm. O kişi Azərbaycan Dövlət Universitetinin müəllimidir. Şəkilləri çəkir. Bu kişi də mənim dostumdur. 7 il bundan əvvəl mən bir dəfə gəldik, su üstünə getmişdik, işləyirdik. Gəldim, gördüm bizim həyətdə bir dənə şaqqalı adam oturub. Ne edirsiniz? Bunlar alfinistlərdir. Gəliblər bizə yer ver məktəbdə. Örgənimlər, mən məktəb direktoruyam, yer ver bizə. Biz burada yatırıq. Yəni, siz niyə evdə yatmırsınız? Adam göndərmişəm. Bir dənə qadın, qız olub, 3 nəfər də bu yoldaşlar. Gəlib, bunları aparmışam evə. İndi ondan sonra bunlar gəlib məni yoxlamağa. Bu alpinistlər bunlar. Demək, əsasən şəkil çəkirlər Mehriban xanımın sifarişi ilə kəndlər haqqında. Respublikanın bütün ərazilərini bunlar çəkirlər. Ki, harada nə eləmək olar, harada tarixi abidələr necədir, nə bilim, nədir, filandır, filandır. Bunları sizdən tanış edəlim. İndi çox siz çox xoş gəlmişsiniz. Xoş gəlmişsiniz burada. Bu da bizim kollektivimizdir. Salam uşaqlar. Mən əvvəlcədən sizin hamınızın, bütün kollektivin, kənd cəmatını yeni tədris ilinin başlanması münasibəti ilə təbrik edirəm. Bugün bilik günü bayramıdır. Bizim hər birimizin vəzifəmiz var. Bax, qonaqların da vəzifəsi var. Hər kəs öz vəzifəsini icra edir. Sizin vəzifiniz oxumaq, yenə də oxumaq. Vaxtı ilə Lenin demişdi, oxumaq, oxumaq, yenə də oxumaq. Bizim Peyğəmbərimizin adı nə kimdir, əgər bildiniz? Muhammed salavatullah. O da deyir ki, elm insana lazımdır beşikdən qəbr evinə qədər. Deməyib ki, 10 yaşından 20 yaşına qədər. Beşikdən qəbr evinə qədər. Yəni, insanın 90 yaşda olsa gərək oxusun. Elm Çində olsa gedin ona yadırın. Niyə Çini deyir? Çin bu dəqiqə dünyanın aparıcı ölkələrindən biridir. Məhz Çinin adı. Həm Çin biraz uzaq idi, həm də Çində qədim Çin təbabəti. Elmlərin çoxu əksəriyyət şərqdən yaranıb yavaş-yavaş qərbə keçir. Ona görə sizin hamınızı salamlayıram. Sizi yerdən tədris ilinin başlanması münasibətindən təbrik edirəm. Qoy ilimiz uğurlu olsun. Hər ilki kimi ilimizi sağlıq salamatlığından başlayaq, sağ salamatlığından yekunlaşdıraq. Hər bir ölkə, hər bir millət özünün elmi intellekti ilə seçilir. Böyük dahi Nizami Gəncəvi nədir? Deyir, heç kəs, heç kəsə üstünlük eləyə bilməz. Yalnız kimdə elm var, elm ilə o insan, o birisi insana üstünlük eləyə bilər. Bizim vəzifəmiz budur ki, bizim vəzifəmiz budur. Biz əgər istəyiriksə, bizim müstəqil Azərbaycan Respublikamız çox güclü bir dövlət olsun. Ona görə bu dəqiqə bizim ümumilli lider Cənab Heydər Əliyevin tövsiyəsi ilə indi onun davamçısı, onun layiqli varisi möhtərəm prezidentimiz Cənab İlham Əliyev də deyir ki, neft amilini insan intellekt amilinə çevirmək lazımdır. Bu nə deməkdir? O deməkdir, yəni neftdən gələn gəlirləri sərf eləmək lazımdır millətin oxumasına, millətin elmi nailiyyətlərinə. Elm olan yerdə hər şey var. Məsələn, mən bunu dəfələrlə demişəm, bizdə alim var, tarixçi Yaqub Mahmudov. Yaqub Mahmudov Cənubi Koreyanın bir alimi ilə, bunlar Azərbaycanda tədqiq vertolyotla gəziblər, Koreyanı da. Koreyada Azərbaycan kimi gözəl iqlim yoxdur. Siz bilirsiniz ki, Azərbaycanda 9 iqlim növü, 11 iqlim növüdən 9-u var. Buna görə onlarda süni çaylar düzəldilər, obrisi, obrisi. Deyir, mən ona dedim ki, görürsən də Allah Taala bizə nə gözəl təbiət bəxş edib. Deyir, o gülümsədi, dedi, bəli, Allah Taala sizə gözəl təbiət bəxş edib, bizə də gözəl kəllə bəxş edib. Koreya bu saat dünyaya meydan oxuyur, Amerikaya da meydan oxuyur. Niyə? Elm ilə olar, o təbii sərvətlər orada yoxdur, amma onlarda elm var, özləri üçün elə gözəl şərait yaradıblar ki, hər cür şəraitləri var. Biz inanırıq ki, Allahın köməyi ilə biz cəmi 21 ildir, 20 ildir bizdə müstəqillik qazanmışıq. Allahın köməyi ilə bu sürətlə biz gediriksə, biz dünyaya meydan oxuyacaq bizim xalqımız. Bizim millətimiz, Azərbaycan xalqı çox intellektli xalqdır, çox bunlarda istedadlı xalqdır. İstər musiqi sahəsində, istər elm sahəsində, akademik lütfizadə azərbaycanlıdır.
saat 2 saatda erişdiyindən sonra, erişdiyindən sonra deyəndə, yəni erişdiyindən də çox güclü bir alimdir. Bir dəsə qeyri-sərhis mantiq nəzəriyyəsinin, indiki sizdə innovasiya, yəni bu kompüterlər var, digər şeylər var. Bunların hamısının yaradıcısı, mobil telefonların və ilaxır. Baxın, görün, Azərbaycanda nə qədər neft istehsal olunur. Akademi Lütfizadənin kəşflərindən gələn gəlir, bizim neftdən gələn gəlirdən 5 dəfə çoxdur. Yəni, o demək deyir, sən nefti çıxart, ye. Bunu sərf eləmək lazımdır elmə, intellektə. Bizim də vəzifəmiz budur, biz hər il cəmatın qarşısında da, lerikdə də üzü kölgəli olardı, bir neçə ildi. Bizdən institutda qəbul olunanlar az idi, səviyyəmiz aşağı idi. Amma Allahın köməkindən indi 2 ildir biz, lerikdə birincilər sırasında getmişik. Bu illəri bizim buraxılışdan 50% uşaq institutlara qəbul olunur. Təbrik edək onları, əl çalın. Mən ona görə dedim, səhər Əli Heydar, arxada qalan uşaq var, onu xaş edirəm, çəkin, o arxada. Allah, axırda 2 dənə uşaq qalıb, onlardan birini çəkməklə, onların ikisini də çəkin. O uşaqlar, o uşaq, bu il mən kollektivlə dünən söhbət eləmişəm, fərdi şəkildə möhkəm, məşğul olaydı, inşallah təkcə onlarla yox, bütün uşaqları. Amma onlarla daha yaxşı ki, gələcəkdə Allahın köməklə, bizim 3 nəfər şagirdimiz, oğlan uşağı var 11-ci sinifdə, onlar 3-ü də ali məktəbə qəbul olunmalıdır Allahın köməklə, yuxarıda Allah, aşağıda biz. İnşallah bu belə də olacaq. Bizim Pirasora məktəbi həmişə seçilir, qavazınlar sırasında olub, Allahın köməklə yerə də qavazınlar sırasında olacaq. Yerə də bu söz çoxdur danışmağa, mənim tövsiyəm odur ki, bizim gələcəyimiz sizsiniz. Mən də məsələn qocalmışam, 65 yaşım var, kollektivə baxın, əksəriyyəti qocalıb, biz vaxtı ilə bura gəldə cavan uşaqlar olmuşuq. Bizi gələcəkdə təmsil siz eləməlisiniz. Mən gələndə yoldaşlar üçün danışdım, dedim, bizim kənddə məktəb direktoru ilə başqa adam olub, kənd səvitdə başqa adam olub, kolxoz sədri də başqa adam olub. Şükür Allah, indi məktəb direktoru Pirasor Ali, ərazi icra nümayəndəsi Pirasor Ali, təsərrüfat rəhbəri Pirasor Ali, Pirasor Ali ağsaqqalı el içində hamısından savadlı, hamısından ağıllı, hamısı onlar hesablaşan. Nə üçün siz gələcəkdə keçmişdə də bizim kökümüz olub, yaxşı-yaxşı bizdə axsaqqallar olub, kəndi idarə edənlər olub. Bəzən adam var, deyir ki, elə bilirlər, həyat məndən, ya səndən, ya obrisindən asılıdır. Belə deyir, həyat Allah-u Teala idarə edir bizi, amma Allah nə deyir? Deyir, səndən hərəkət, məndən bərəkət. Məqsədimiz nə olmalıdır? Məqsədimiz birlikdə birləşim, şagird. Belə bir termin var, deyir, xəstə ilə həkim birləşsə, xəstəlik aradan götürüləcək. Ya xəstə ilə həkim birləşmədi, həkim dərmanları yazdı, xəstə də dərmanları turladı. Onda biraz da məriz artacaq. Şagird, valide, müəllim, məktəb, ailə, şagird münasibətləri qurulmalıdır yaxşı. Valideynlərlə əlaqələrimiz çox möhkəmlənməlidir. Ailələrdə olmalıyıq, ailələrdə şagirdlərin oxu şəraiti müəlləşdirilməlidir. Məktəb ilə ailənin böyük vəhdəti və şahid bəlli münasibətləri qurulandan sonra Allahın köməkdə biz hər şeyə nail olacaq. Hər şeyə. Çox gözəl sağlam uşaqlarsınız, yaxşı geyimləriniz var. Həm baxırsan, girirsən gül kimi. Bir nəfərdə xəstəlik, obrisi, bubrisi filan bilir. Sağlam bədəndə sağlam ruh olar. Xəstə insan yaxşı da oxuya bilməz. Hamız sağlam adamlarsınız, hamız gözəl uşaqlarsınız. Yaxşı gözəl ailələrimiz var, evlərimiz var, oxumaq üçün şəraitimiz var. Bəs biz nə üçün oxumamalıyıq? Haqqımız yoxdur oxumamalıq. Bizim haqqımız yoxdur. Bizim valideynlərimiz bizdən, hökumət bizə pul verir, bizə etimad göstərir, siz bizim hamısı uşaqlarımızsınız. Biz gərək var qurba ilə çalışaq, Allahın köməkliyi ilə gələn il bu ilki, estafeti əlimizdən verməyək, gələn il bu il 2 nəfər qəbul olunur, gələn il 3 nəfər qəbul olunur. Bizim kənddən, məktəbdən bu il 2 nəfər, amma bizim öz kəndimizdən, kəndin uşaqlarının 10 nəfərdən yuxarı uşaq qəbul olunur, başqa yerlərdə yaşayan ki, hələ buranın uşotundadırlar, qəbul olunurlar. Allahın köməyi ilə bu işlər hamısı qaydasında olacaq. Birinci növbədə tərbiyə, həmişə yazırlar təlim tərbiyə. Mən isə öz 42 illik təcrübəmdə deyirəm tərbiyə, təlim. Tərbiyə olmayan yerdə. Farsların belə bir misal var. Tərbiyə naəhliras üçün girdəkən bər günbəz əst, əl-əl qanmaza minət topbuz. Yəni, bir insanda tərbiyə olmadı, tərbiyə naəsıl adama qoz girdəkəndir, günbəz. Qozu qoy girdəkən günbəzin üstünə qalmaz orada, digirlənər. Tərbiyədə naəsıl insana yapışmaz. Birinci növbədə insanın tərbiyəsi olmalıdır. Böyük kiçilik gözləyir, kiçiklərə qayğı, böyüklərə hörmət. Daha atdan büyüyün, xırda uşağı əzməyin.
Ondan sonra böyükləri görəndə bir dəfə vaxt deyiblər ki, bir uşağa bir avro valideyni pul verib, deyib ki, mən pul verirəm sənə, sən hər gün bir insana yaxşılıq elə də, bir yaxşı əməl elə. Bu uşaq bu gün görüb ki, mənim pulu mənə verməzlər, ta bir yaxşılıq eləməsən, görüb bir qoca arvad o tərəfdən bu yana gedir, amma su o tərəfdədir. Bu gəlib qoca arvadı götürür dalına, mən hökmanı onu əkdirə, sudan keçirməliyəm, bir yaxşı əməl gedir, suda yıxılır, yazı qoca arvadı. Belə yaxşılıqlar eləməyir. Gözəl əməl sahibi olmaq lazımdır, təmiz, əxlaqlı, saf. Kimin bir kəlmə çox bilirsən, özündən başqa uşağa öyrət. Şəriətdə də belədir. Bir kəlmə əlif hərfini öyrəndir, a hərfini öyrəndir, gələ başqasına da o hərfini öyrədir. Mən umudvaram ki, siz inşallah yaxşı oxuyacaqsınız. Biz də umudvaram, kollektiv də öz gücünü səfərbərliyə alacaq. Bizim kollektivimiz hamısı savadlı, intellektli müəllimlərimiz var. Allahın köməkliyi ilə birləşib bu böyük yükü qaldıracaq və gələcəkdə yenə də bu istavet illərlə qabağa gedəcək. İllərlə hər il keçən 2 nəfər, bu il 3 nəfər, o birisi il 4 nəfər və tədricən bunların sayı artacaq. Amma bu o demək deyil, hamısı ali məktəbə qəbul olsun. Dünənlər mən qonaqlara dedim. Bizə çilingər də lazımdır, bizə fəhlə də lazımdır, bizə digər sahələrdən hər ildə elə uşaq var ki, görürsən ki, heç yaxşı oxumur, amma o deyək ki, müəllimin böyük vəzifəsi olmaq vardır, şairdin qabiliyyətini, hansı sahəyə meyli var, hansı sahəni yaxşı bilir. Məsələn, bizdə Toyxan üçlər oxuyurdu, amma indi mən motor yığa bilmirəm, o Kamazın motoruyla. O deməkdir, bunun sahəsi o sahəyidir. Sizin bacarıqlarınızı, sizin ixtisaslarınızı biz özümüz seçib sizə göstərməliyik ki, siz hansı sahələrinizə getməlisiniz. Adam var riyaziyyatı yaxşı bilir, adam var ədəbiyyatı yaxşı bilir, adam var texnikaya meyli var. Bunlar bu bacarıqları da inşallah biz müəyyənləşdirəcəyik, sizə düzgün yol göstərəcəyik və o yolla siz inşallah irəliləyəcəksiniz. Yeridən sizi təbrik edirəm, sizə can sağlığı. Həyatın insana bəxş elədiyi ən gözəl nemət olan sizə birinci can sağlığı, ondan sonra gözəl oxumaq, ailə saadəti və ilah. İndi sizi təbrik eləmək üçün bilik gününü qeyd eləmək üçün sizə uğurlar arzulamaq üçün sözü mən verirəm. Bizim kəndimizin axsaqqalı, ərazi icra nümayəndəsi Hacı Əlgüşar. Hörmətli müəllimlər, hörmətli qonaqlar, hörmətli şagirdlər. Hacı bəy verdiyi tövsiyələrini verdi. Mən də Azərbaycan Respublikası Prezidentinin adından, rayon icra hakimiyyət başqanı adından, öz adımdan sizi təbrik edirəm. Sizə can sağlığı uzun ömür arzulayıram. Məşəhəd müəllimlərin güneş sözləri, kim varsa buyursunlar. Bir neçə kəlmə zəmən deyim. Hörmətli uşaqlar, bildiyiniz kimi bugünkü gün 15 sentyabr bilik günü Respublikamızın hər yerində qeyd edilir. Bu çox gözəl bir gündür. Bu yalnız siz kimi gülbağların bayramı deyir, bu həm də valideynlərin bayramıdır. Yəni uşaqdan böyüyə qədər bütün xalqımızın bayramıdır. Bu da təsadüfi deyil. Çünki Bəbirdə müəllim bu barədə öz sözlərini dedi, mən də bu təbrikə qoşuram və bildirmək istəyirəm ki, təhsil strateji sahədir. Bilirsiniz ki, dəfələrlə bizim ölkəmizin prezidenti, sonra digər alimlər bu barədə öz fikirlərini deyiblər ki, strateji sahə deyəndə, yəni təhsil elə bir sahədir ki, iqtisadiyyatın idarə olunması üçün əsas vasitə budur. Bax, bu nöqtəyi nəzərdən bayram, umxalq bayramıdır. Bax, bu nöqtəyi nəzərdən. Bu fəhlə üçün də, qoca üçün də, cavan üçün də, uşaq üçün də, xüsusən burada birincilər və 11-cilər üçün daha böyük pay var. Ona görə birincilər məktəbə deməli ilk dəfə qədəm qoyurlar, 11-cilər də bu inşallah məktəbi qutaracaqlar. Odur ki, yaxşı oxumalıyıq, hamıya nümunə olmalıyıq, tərbiyədə. Bəbirli müəllim bu arada dedi, mən də xüsusən bunu qeyd eləmək istəyirəm. Nizam, insan olmayan yerdən müvəffəqiyyət yoxdur. Siz bunu gözəl bilirsiniz. Ona görə də birinci növbədə biz nizam, insama fikir verməliyik. Yaxşı oxumalıyıq. Mən də təbriklərə qoşuram. Sizi yeni dərs ili münasibəti ilə təbrik edirəm. Sizə can sağlığı və nailiyyətlər arzulayıram. Hazırlıq sınıfı gəlmiyor.
yanımda uşaqlardan bəlkə söz danışan var. Siz uşaqlardan danışmaq istəyənlər var sizdə. Əliyyələr, bəlkə sən bir şey deyəsən. Hə. Yaxşı. İndi belə cümdür. Bundan sonra siz siniflər müəyyənləşdiriləcəksiniz. Hansı siniflərdə oturacaqsınız? İkinci növbə. Bilirsiniz ki, ikinci növbəni məşəl elan edəcəksiniz.